Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2 gündür sosial şəbəkələrdə İranın Ali Dini lideri Əli Xamenei'nin ağır xəstə olması, buna görə Ali Şuranın toplantısının təxirə salınması barədə məlumatlar yayılır. Amerikanın səsi Şərqi Azərbaycan vilayətinin mütəxəssislər məclisindəki nümayəndəsi Haşim Həşimzadə Hərsin iclasın Əli Xamenei'ni narahat etməmək üçün təxirə salındığı ilə bağlı açıqlamasını yayıb. Bu isə müxtəlif iddiaların daha da genişlənməsinə səbəb olub. Xamenei'nin vəziyyətinin son dərəcə kritik olduğu, hətta vəfat etdiyi, buna görə də onun oğlu Müctəbanın İranın ali rəhbəri vəzifəsinə hazırlandığı haqqında xəbərlər yayılmaqdadır. Kaim Az xəbər verir ki, İran səfirliyindən verilən açıqlamada yayılan məlumatların həqiqəti əks etdirmədiyi bildirilib. Bizdə olan məlumata görə Xamenei vəfat etməyib.